Yaşamal rayon məhkəməsində Qarağaqda döyüşən livanlı muzlu terrorçu Eljekcian Viken Abrahamın cinayət işi üzrə məhkəmə iclası davam etdirilib. Hakim Elbəy Allahverdiyevin sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin vəkili müdafiə çıxışı edib. O, müvəkkili barəsində bəraət hökmünün çıxarılmasını istəyib. Daha sonra təqsirləndirilən şəxs son sözünü deyib. Livanlı muzlu terrorçu da barəsində bəraət hökmünün çıxarılmasını xahiş edib. Məhkəmə kolleqiyası hökm qəbul etmək üçün müşavirəyə yollanıb. Höküm iyunun 14-də elan ediləcək. Xatırladaq ki, ötən məhkəmə iclasında Dövlət İttihamçısı çıxış edib, prokuror çıxışında təqsirləndirilən şəxsin azadlıqdan 20 il məhrum edilməsini istəyib. Qeyd edək ki, Azərbaycan Respublikası Baş Prokurorluğu və Dövlət Təhlükəsizlik Xidmətinin mətbuat xidmətlərinin birgə yaydığı məlumata əsasən Livan Respublikasının vətəndaşı Eljektsiyan Viken Abraham və qeyrilərin maddi mükafat müqabilində Muzlu kimi mütəşəkkil dəstəh altında birləşib Ermənistan silahlı qüvvələrinin tərkibində Azərbaycan Respublikası vətəndaşlarına qarşı terrorçuluq fəaliyyətində iştirak etmələri faktları əsasında Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin İstintaq Baş İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə başlanan cinayət işi üzrə istintaq yekunlaşdırılıb